Dünenden qalmış hər hansı bir yeməyi isitmək üçün ən sevdiyim üsul mikrodalga sobasından istifadə etməkdir. Bəs heç düşünmüsünüzmü ki, o necə işləyir? Alov olmadan yeməyi necə qızdıra bilir? Bu sobalar elektrik sahəsi yaradır. Hər hansı yemək və ya qidaların da tərkibində nəm, başqa sözlə su molekulları var. Bu su molekulları isə elektrik dipollarıdır. Bir dəqiqə. Bu məlumatların bizim sualımıza nə dəxli var? Bunun üçün dipolların elektrik sahəsində necə davrandığını araşdırmalıyıq. Bu videoda edəcəyimiz də eyni ilə budur. Videonun sonlarına doğru bir mikrodalga sobasının necə işləndiyini dəqiqliklə başa düşəcəyik. Gəlin başlayaq. Tutaq ki, içərisində elektrik dipolu olan elektrik sahəsi verilib. Gəlin qısaca elektrik diponun nə olduğunu yadımıza salaq. Elektrik dipolu kiçik bir məsafə ilə ayrılmış əks işarəli iki bərabər elektrik yüküdür. Bəs bu P nədir? Yadda saxlayın ki, dipollar öz ətrafında bu şəkildə bir elektrik sahəsi yaradır. Sahənin hər bir hissəsindəki sahə intensivliyi isə yükün qiymətindən və yüklər arasındakı məsafədən asılıdır. Bu qiymət P hərfi ilə işarə olunur. Ona dipol momenti də deyilir. Dipol momenti dipolun intensivliyini göstərir. Bəs nəyə görə bu mənfidən müsbətə doğru gedir? Bu bir vektordur. Onun istiqamətinin bu cür olmasının səbəbi isə sahənin yarandığı istiqaməti göstərməsidir. Görürsünüz ki, dipolun yaratdığı sahə müsbətdən uzaqlaşaraq mənfiyə doğru gəlir. Ona görə də dipol momenti bir növ bunu təmsil edir. Bu haqda əvvəlki videolarımızda yetəri qədər danışmışdıq. Yenə də yaddaşınızı yeniləmək istəyirsinizsə, əvvələ gedib həmin videoları da izləsəniz sizin üçün yaxşı olar. Onsuz da bu videoda dipolun yaratdığı sahə bizi çox da maraqlandırmır. Sizə əsas sualım odur ki, əgər bu dipolu xarici elektrik sahəsinin içində saxlasaq, ona nə olacaq? Bu dipola təsir edəcək qüvvələr haqqında fikirləşin. Bəlkə dipol hərəkət etməyə başlayacaq. Videonu hələlik dayandırıb nə baş verəcəyi haqqında fikirləşin. Beləliklə, bilirik ki, müsbət yükə elektrik sahəsi ilə eyni istiqamətdə bir qüvvə təsir edir. Deməli, o, bu tərəfə itələnəcək. Mənfi yükə isə elektrik sahəsinin əksi istiqamətdə bir qüvvə təsir edir. Deməli, o da bu tərəfə itələnəcək. İki yükün qiyməti eyni olduğu və onların eyni elektrik sahəsində olduğu üçün bu iki qüvvə bir-birinə qiymətcə bərabər, istiqamətcə əks olacaq. Beləliklə, dipola təsir edən ümumi və ya əvəzləyici qüvvənin qiyməti sıfıra bərabərdir. Ona görə də dipola nə olursa olsun, heç bir təcil almayacaq. Yəni, sükunət halında idisə, elə sükunət halında da qalacaq. Hərəkət etməyəcək, elə olduğu yerdə qalacaq. Lakin bu iki qüvvə iki müxtəlif nöqtələrdə təsir etdiyi üçün hiss edə bilirik ki, bu qüvvələr dipolu fırladacaq. Fərz edin ki, bunlar buraya bərkidilmiş hər hansı iplərdir və siz onları dartırsınız. Nəticədə bu dartırma dipolu fırlatmağa başlayacaq. Dipol şəklində gördüyünüz istiqamətdə fırlanma hərəkət edəcək. Bu fırlanma hərəkətdə qüvvə momenti adlanan bir kəmiyyət səbəb olur. Əvəzləyici qüvvə sıfır olsa belə, dipola hər hansı əvəzləyici qüvvə momenti təsir edir. Gələcək videolarda qüvvə momentinin nədən asılı olduğunu göstərən bir düstur əldə edəcəyik. Lakin hələlik gəlin qüvvə momentinin təsirlərinə baxaq. Beləliklə, bu qüvvə momenti və ya iki qüvvə dipolumuzun döndürməyə başlayacaq. İndi isə bilmək istəyirəm ki, dipol sonsuza qədər dönəcəkmi? Bunun üçün bilməliyik ki, dipol döndükcə qüvvə momentinə nə olur? Eyni mi qalır, bəlkə artır ya da azalır? Bəs istiqaməti dəyişirmi? Bu nələrdən asılıdır? Bunları başa düşmək üçün ilk növbədə qüvvə momentinin nədən asılı olduğunu bilməliyik. Aydındır ki, o, qüvvənin miqdarından asılıdır. Qüvvə nə qədər çox olsa, qüvvə momenti də bir o qədər çox olacaq. Qüvvə momenti həmçinin iki qüvvə arasındakı məsafədən də asılıdır. Əgər bu məsafə böyükdürsə, qüvvələr bir-birindən nə qədər aralı olsa, qüvvə momenti də bir o qədər çox olacaq. Məhz bu səbəbdən velosiped tutacağının tərəfləri bir-birindən aralı yerləşir. Şəklə diqqət edin. Ona görə də əlinizlə velosipedi döndərməyə çalışdıqda təsəvvür edin ki, bunlar əllərdir. Qüvvələr bir-birindən aralıda tətbiq olunduğu üçün qüvvə momenti çox böyük olur. Nəticədə velosipedi döndərmək daha asan olur.
Lakin fərz edin ki, bu tutacaq burada yoxdur. Bu zaman eyni miqdarda fırlatma qüvvəsini bu dəfə ştanqa tətbiq etməli olacaqsınız. Qüvvələr bir-birinə elə yaxın olacaq ki, aralarındakı məsafə çox kiçik olacaq. Nəticədə qüvvə momenti də çox kiçik olacaq və onu fırlatmaq çətinləşəcək. Beləliklə, qüvvə momenti iki qüvvə arasındakı məsafədən də asılıdır. Biraz fikirləşin, dipol fırlandıqca məsafə necə dəyişəcək? O artacaq, azalacaq, yoxsa elə olduğu kimi qalacaq? Videonu dayandırıb bunun haqqında düşünün. Bu sənət əsərini də buradan silək. Beləliklə, gəlin baxaq. Bir saniyə sonra dipolumuz fırlanacaq və qüvvələr bir-birinə yaxınlaşacaq. Görürsünüz ki, onlar arasındakı məsafə azaldı. Deməli, dipol fırlandıqca bu qüvvə momenti də kiçilməyə başlayacaq. Dipol nə qədər fırlansa, qüvvələr də o qədər bir-birinə yaxınlaşacaq. Qüvvənin miqdarı isə eyni qalacaq, lakin qüvvə momenti kiçilməyə davam edəcək. Nəticədə bir düz xətt boyunca uzanacaq. Həmçinin qüvvələr də bir düz xətt boyunca uzanacaq. Ona görə də qüvvə momenti 0 olacaq. Artıq qüvvə momenti olmadığı üçün qüvvələr dipolu sadəcə dartırlar. Yəni, heç bir fırlanma hərəkəti baş vermir. Beləliklə, ekrandan qüvvə momentini silək. Uzun sözün qısası. Burada baş verən odur ki, dipol düz xətt boyunca olmayanda, yəni sahəyə perpendikulyar olanda düz xətt boyunca olana qədər qüvvə momenti ona təsir göstərir. Hal-hazırda qüvvə momenti 0-a bərabər olsa belə, o fırlandıqca impuls və ya sürət əldə edir. O sükunətdə olduğundan bir qədər xəttdən kənara çıxa bilir. Biraz fikirləşməyinizi istəyirəm. Sizcə, bu tərəfdə kənardan çıxsaydı nə baş verərdi? Yenə də qüvvə momenti olacaq. Lakin bu dəfə qüvvə momenti əks istiqamətdə təsir edəcək. Bir daha görürük ki, dipol düz xətt boyunca sahə istiqamətində uzanmağa çalışır. Beləliklə, əsas məsələ odur ki, dipollara təsir edən qüvvə momenti onları düz bir xətt boyunca sahə istiqamətində uzatmağa çalışır. Gəlin yoxlayaq görək, hər şey aydındır yoxsa yox. Tutaq ki, sol tərəfə doğru elektrik sahəsi və bu tərəfə doğru da bir dipol verilib. Sizcə qüvvə momenti saat əqrəbi istiqamətində yoxsa əksinə olacaq? Bəs ona necə təsir edəcək? P elektrik sahəsi tərəfə uzandığı üçün bu dəfə qüvvə momenti saat əqrəbin əksinə olacaq. O düz xətt boyunca uzandıqdan sonra qüvvə momenti yoxa çıxacaq. Bir nümunəyə daha baxaq. P yenə də sahə istiqamətində uzanmaq istəyir. Bu dəfə qüvvə momenti saat əqrəbi istiqamətində olacaq və ən axırda 0-ə bərabər olacaq. Bir daha, qüvvə momenti bu dəfə necə olacaq? Yenə də P sahə istiqamətində olmağa çalışır. Deməli, qüvvə momenti saat əqrəbin əksinə olacaq. Ən axırda da qüvvə momenti yoxa çıxacaq. İndi də gəlin biraz əylənək. Yenə də elektrik sahəsində bir dipol yerləşir. Düz xətt boyunca olana qədər ona qüvvə momenti təsir edir və tələtliyinə görə xəttdən kənara çıxır. Lakin qüvvə momenti onu düz xətt boyunca hizalayır. Sual odur ki, qüvvə momenti təsir etdikcə və o xəttdən kənara çıxdıqca düz xətt boyunca hizalanmamışdan əvvəl elektrik sahəsinin yönünü dəyişsəm nə baş verəcək? Dipol yenidən hizalanmağa çalışacaq, yəni dönməyə davam edəcək. Bir daha hizalanmamışdan əvvəl xəttdən kənara çıxanda yenidən elektrik sahəsini çevirirəm. Nə baş verəcək? Nə baş verdiyini artıq görürsünüz. Elektrik sahəsini doğru zamanda çevirə bilsəniz, dipolu fırlanan vəziyyətdə saxlayacaqsınız. Mikrodalga sobaları da eyni ilə bu cür işləyir. Mikrodalga zonası nə iş görür? Təbii ki, mikrodalgalar yaradır. Bəs mikrodalgalar nədir? Onlar elektromaqnit şüalanma növüdür. Bunun haqqında gələcək videolarda danışacaq. Vacib məqam odur ki, bu mikrodalgaların tərkibində çevrilən elektrik sahələri var. Onlar hər saniyədə milyard dəfələrlə çevrilirlər. Mikrodalga sobasının içərisinə hər hansı bir qida maddəsi, pizza, burger və s. qoyduqda görəcəksiniz ki, bu qida maddələrinin tərkibində həmişə müəyyən qədər nəmlik, yəni su molekulları, nəhəng olanlar yox. Sadəcə çox kiçik su molekulları olur. Bu su molekulları isə əslində elektrik dipollarıdır. Bu haqda kimya dərsində daha çox öyrənirsiniz. Bilək ki, oksigen və hidrogen ortaq elektronları var. Bu ortaq elektron cütləri hidrogenlə müqayisədə oksigenin tərəf daha çox cəzb olunurlar. Nəticədə oksigen birazca mənfi,
Hidrogen isə birazca müsbət yük alır. Beləliklə dipol yaranır. Sən demə dipol momenti çox-çox kiçikdir. Amma bizə lazım olan şey məsələ budur. Həmin kiçik dipollar, bunlar çevrilən elektrik sahəsinin içərisinə daxil olanda fırlanmağa davam edəcəklər. Onlar fırlandıqca digər su molekullarına dəyib, onların da fırlanmasına səbəb olacaqlar. Tez bir zamanda bütün molekullar titrəşəcək və nəticədə burgeriniz az bir müddətdə yetəri qədər isinəcək. Mikrodalga sobalarının işlənmə prinsipi bu idi. Dipolların elektrik sahəsində fırlanma anlayışını yeməklərimizi qızdırmaq üçün istifadə etmək fikri mənim üçün də çox inanılmaz və həyəcan vericidir. Eyni zamanda dahiyanədir. Uzun sözün qısası, elektrostatik sahəyə hər hansı dipol daxil etdikdə görəcəksiniz ki, ona təsir edən əvəzləyici qüvvə sıfıra bərabərdir. Deməli, dipol təcil almayacaq, lakin ona bir qüvvə momenti təsir edəcək. Bu qüvvə momenti P vektorunu və ya dipol momentini həmişə elektrik sahəsi istiqamətində hizalamağa çalışacaq.